Kafe və restoranlar nə zaman açılacaq? Rəsmi açıqlama gəldi. Kafe və restoranların fəaliyyəti karantin qaydalarının yumşaldılmasının ikinci mərhələsində bərpa oluna bilər. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın toplanışında iqtisadiyyat naziri Mikayil Cabbarov deyib. O qeyd eləyib ki, yaşayış obyektləri fəaliyyətini bərpa etdikdən sonra sanitar qaydalara ciddi əməl etməlidir. Əməkdaşlar maska və əlcəklərdən mütləq şəkildə istifadə etməli, masalar arası məsafələr nəzərə alınmalıdır.